Ya Allah. Salam əleyküm hörmətli arıçılar. Bu günləri biz Həsən müəllimgilə gəlmişik. Xudatlı arıçıdır. Qardaş Rizvan bəy oğlu professional arıçı, super harrat. İnşallah özlərinin 4 yeri belə deyək də nukleuslarını hazırlayıblar. Zəhmət olmasa bizə izahat verir də xahiş edirəm. Bu sizin öz istehsalınızdır, izmə? Öz istehsalımızdır. Yəni, öz istehsalımızdır, bu öz istehsalımızdır. Yəni, Dan-Mamed bundan istifadə olunur da. Aktiv istifadə edirsiniz. Yəni, biz istifadə edirik. Bu praktika istifadə olunur hal-hazırda. Bizdən başqa istifadə edənlər də var. Əla, başa düşdüm. Yəni, ətraflı yəni, görsədərdir, bir də xahiş edirəm. Bu nədir? Bu, karmışka. Hər? Məsafə ilə yəni 18 mm. Adi. Qarımış. Həm patoloji nədir, həm də yenidir. Hər seksiya öz çıxışı var, yəni arxa, sağ, sol. Yəni bura neçə ailə gedir? 4 ailə. 4 ailə kiram qalıq. 4 ailə kiram qalıq. Ailə. Faizdə hep qanan salın olsun. Və yaxud bunu mən çıxartdım, 2 aylə yazar. Aydındır. Yəni məsəl üçün, tutaq ki, bir dənə ana... Və proses nətər başlayır, və yaz gəldi, neynirik? Yazda 2 ramka, 2 ramka ayrılır, yoxsa? Bir, yəni, peçatına uyrası var, navıq hədə olan. Aha. Bir də, məsəl üçün, midovda, yəni karmavoy ramka. Aha. Çox. İyi ana. İyi ana. Mayalı ya da kokun, yoxsa? Yəni, hindi, şeydə, yəni çıxmış, ya kokun varsa kokun, ya da imkan daxilində, yəni sən tam əmin olmaq, yəni bu ana çıxıb sağ-salamat ayaqları yerində, qanadı əyri deyil. Verirsiniz, so, 4 ailə. Bu şəkildə nə qədər davam eləyir? Yəni, yayın hamısını görür. Mayalandı. Götür, ayır, yəni, şeylə də. İstifadə edir. Rasplot qırağına, o sil itələ. Olsun ailə. Ailə vəziyyətinə gətirə bilirsən. Bir də ki, məsəl üçün, tutaq ki, ana istədi kimsə, ana satdın. Bir dənə periqarotkanı bir dikə qaldırırsan, azca. Yani bir balaca kaldırıp birleştirirsin. Ha. Yani oradan önce birleştirdi abi. 1 santimetre ya 1-6-7 milimetre suyu kaldırırsan saklayırsan bir gün. Sonra o şifoneri çıkarırsan. Ay sağ ol başa düştüm. Ha, bunu bir balaca kaldırırsınız. Havası yani keçir. Onlar orada dostlaşırlar. Eyni şeydir. Bizde o nukleuslar var. Burada ramkalık 4 ailelik. Təxminən eyni şeydir, prosto bu rutram kası üçün. Yox, bu mənim üçün niyə yaxşıdır? Mən standartdan qırağa qaçmağı xoşlamıram. İstəmirəm arxanada başqa ölçüdə ramka olsun. Başlaşdım. Biz prosto ana satmaq üçün edirik, ona görə də... Aydın oldu. Bu da bunun karmuşkasıdır, hə? Nə qədər tutur təqribən bu karmuşka? O ölçüsün... Litrədən nasıl tutmasın? Karmuşka qoyanda özə də o qıraq şey malı da... Həm də bu, bunun üstün bağlıdır, eləmi? Patoloqla, patoloqla olan karmuşka eyni şey. Bu qıraqlar. Düşdüm. Bəs mənim maraqlıdır, bu mayalanmada problem yaratmaz. Eyni olduğuna görə, bəndə eyni düzətmək olar. Nə problem? Yəni, eyni düzətmək olar. Bax, bir yeşikdə 4 dənə ananın olmağı problem yaşatmır. Niyə üçün oldu? Yəni, bu səhv gəldi, girdi, öldürdü özün, plan. Bu gözləri, hərəsi bir yanıdır. 4 yanıdır. Rəngləri də müxtəlifdir. Rəngləri də müxtəlifdir. Ondan sonra seksiyası da, tərəfi də müxtəlifdir. Aha. Bəs bu ramkanın nazik uzun olmağı var, ha? Bu minusdur buna, misal üçün, ailənin bu inkişafına sağlam. Hemen standart ramka. Bildim, yəni daralıb da ailənin belə olmağı. Mayalanmaq üçün ən optimal razmerlərdən biridir. Bəs iminə bu variant. Ondan artıq lazım deyil, bir ramka azdır, orada ulaşıqa alınmır da. Aha. İki ramka olanda... Tam ulaşıqa var, orada ana işləyib. Ananın mayalanması üçün, burada olandan bunun yarısı da bəs. Başa düşürəm. Prosta bu düzəldib 4 seksiyada. Da əziyyət öldü, eyni korpusda fırlayır hər şey. Eyni korpusda, sonra bir də 4 seksiyanı düzəldib ki, bunu bundan da dar eləmək olmur da. Onu görəm, başa düşdüm. Əladır bu. Anladım. Bunları hamını çıxarıb, bu 10 ramkalıq ailə də sala bilər bura. İçəridə olmağa bir də. Universaldır da bu. Başa düşdüm, anladım. Və satdı, ucu bir dənə ailə yaradı da faktiki. Qışa ailə göndər. Nizamla, üç dənəsi satdı. 4 ailəni də qışa göndərmək olar, yazıda istifadə eləmək üçün. Ay, sağ ol. Rezerv həm özü üçün, həm də satmaq üçün. Ay, sağ ol. Anladım. Çox məntiqli. Anladım. Allah razı olsun. Minnətdaram. Çox sağ olun, Rizvan bəy. Sağ ol. Çox gözəldir.